Bugün Təbrizin Traktor Azərbaycan klubu Tehranda ölkənin ən tanınmış komandalarından olan Persepolislə qarşılaşıb. Oyun başlamamış Persepolis azarkeşləri tərəfindən Traktor tərəfdarları hücuma məruz qalıblar. Doğma komandanı heç zaman tək buraxmayan Traktor tərəfdarları 100 minlik Azadi stadionunda yenə Azərbaycan var olsun şüarları səsləndirib, ötən gün qardaş Türkiyədə baş verən zəlzələ qurbanlarını da anıblar. Təəssüf ki, oyun Traktorun məğlubiyyəti ilə başa çatıb. Biz əsgərik ona, vətən bizə adam, biz əsgərik ona.